istə Facebook izləyicilərin təsdiqlər olsun ki, bugün və ümumiyyətlə ilk an olur ki, çox düşünmək deməzdim, amma mənəvi sarsıntı keçirəm. Biz Azərbaycan ilməsi, Azərbaycan ilməsi, Azərbaycan ilməsi, Azərbaycan ilməsi, Azərbaycan ilməsi, Azərbaycan ilməsi, Məncud vəziyyətdən çıxış yolu, bütün enerji varlığından, Qaqla qərarına qurmaqla bu layihələri böyük təhv edir. Bu alanı hesab etsək də